Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev oktyabrın 20-sində Avstriya parlamentinin vitse-spikeri Karl-Heinz Kopfu qəbul edib. Görüşdə iki tərəfli əməkdaşlığımızın səviyyəsindən məmnunluq ifadə olundu. Ölkələrimiz arasında əlaqələrin bundan sonra da inkişafı üçün yaxşı imkanların olduğu qeyd edildi. Bu baxımdan hər iki ölkə şirkətlərinin iqtisadi əməkdaşlığının genişləndirilməsi üçün perspektivlərin müəyyən edilməsinin önəmi bildirildi.